Evvela dedim ki, sizinle birlikte olmak benim için son derece hoştu. Hesap edirəm ki, fəaliyyətimiz dövründə uşaqlarla ünsiyyətdə olmaq qədər vacib bir məsələ ikincisi ola bilməz. Çox sağ olsun 23 nömrəli məktəb də hər zaman bu cür tədbirlərdə öz fəallığını göstərir. O da sizə olan qayğısından ibarətdir. Birisi uşaqlar, yaxşı oxumaq həmişə lazımdır. Həyatda özünüz üçün mövqe tutmaq, bu sizin bu illərdə göstərdiyiniz uğurlara bağlıdır. Amma bu uğurları daimi etmək üçün bir mənalı şəkildə cəmiyyətdə daha da vacib olan məsələlər var. İntizamlı olmaq, mədəni olmaq, müəyyən qaydalara düzgün şəkildə əməl etmək. Sizi başqa informasiyalarla yükləmək istəmirəm. Amma bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm ki, tək Bakı şəhərində ötən 9 ay ərzində bizim 8 uşağımız dünyasını dəyişib yollarda, 23 uşaq isə ömürlük sağlamlığını itirib. Onların da valideynləri, dostları, qohumları vardı və onlar da günləri öz həyatlarını rahat formada yaşayırdılar. Amma baxın, ağır faciələr bəzən qaçılmaz olur. Mən o hadisələrin hər birinə kameralarda baxmışam. Hər biri çox sadə yol hərəkəti qaydalarına əməl etməməyin ucbatından başlayır. Bilirsiniz, kifayət qədər müasir bir dövrdə yaşayırsınız. Hamınızın internetə çıxışı var. Hamınız çox fərqli məlumatlar əldə edirsiniz. Bakı şəhərinin mərkəzi rayonlarından birində mərkəzi bir məktəbdə oxuyursunuz. Biz deyək ki, bu cür məktəblərdə Bakının, hətta Bakının kəndlərində, ucqarda olan, deyək ki, Bakı üçün məktəblərdə də uşaqlarla ünsiyyət olur. Heç birinin digərindən fərqi yoxdur. Məşdağa kəndində olan uşaqlar da sizin kimi düşünürlər. İnanın ki, elə şəhərin mərkəzində oxuyan uşaqlardır. Çünki uşaqlıq elə bir enerjidir ki, hamıda bu və ya başqa formada eynidir. Amma bu enerjinin içərisində, bu yanaşmanın içərisində gündəlik həyat tərzimiz var. Mədəni olmaq qədər vacib ikinci bir məsələ yoxdur. Niyə görə yol hərəkəti mədəniyyətinə çox danışmıram? Çünki yol hərəkəti qaydaları da ümumi mədəniyyətin bir hissəsidir. Yəni, insan mədəniyyətsiz olub, yolda mədəni ola bilməz. Bu mümkündür. Siz avtomobildən çölə müxtəlif əşyalar atan insanları görmüşsünüz. İnanıram ki, sizin çizinizdə beləsi yoxdur. Var beləsi? İnanmıram. Uşaqlarda mədəniyyətsizlikdir, yoxsa yox? İçdiyin suyu küçənin ortasına atmaq mədəniyyətsizlikdir. Razısınız. Svetofor qırmızıdır, piyada üçün. Avtomobillər keçir, onların arasından belə zigzagvari qaçmaq, kimədə təhlükə yaratmaq, bu mədəniyyətsizlikdir. Bəli! Bizim məktəbin qarşısında piyada keçid işarəsi var, lakin yerdə zebra yoxdur. Piyada keçid işarəsi yoxdur. Bu farklı bir mövzudur. Məktəbin qarşısında piyada keçid işarəsi var, orada biz bunu aidiyyatlı qurumumuza göndərək, yaxşı, bizim, mən bunu Azərbaycan İdarəüstü Nəqliyyat Agentliyinə ünvanlayacağım, bu taksinin müraciətindir. Piyada keçidi işarəsi var, amma yerdə zebra kimi tanıdığımız piyada keçidi yoxdur. Salam, mən Canlasımın 8-də. Mənim belə bir təşviqim alandı ki, məktəbin qarşısında məktəbli var işarəsi çəkilsin yerə. Yəni, həm şagirdlərin təhlükəsizliyi üçün bu önəmli bir şey var. Hesab edirəm ki, biraz qurumlar arasında yer dəyişmələr olub, aidiyyəti qurumlara biz bu məsələni çatdıracaq. Yada keçici, diqqət uşaqlar. Bizim uşaqlar ümumiyyətlə fəaldır, no, bu günləri daha fəal oldular.
Və mənə elə gəlir ki, bu görüşün nəticəsinə görə uşaqlar lazımı olan mesajı öz valideynlərinə çatdıracaqlar və siz, biz olaraq bunun çox kiçicik də olsa nəticəsini görəcəksiniz. Navimax, sevdikleriniz daim yanınızda.